Zərərin əvəzinin ödənilməsini tələb etmək hüququna malik olan şəxs ona vurulmuş zərərin əvəzinin tam ödənilməsini tələb edə bilər. Bu şərtlə ki, qanunda və ya müqavilədə zərərin əvəzinin daha az miqdarda ödənilməsi nəzərdə tutulmasın. Mülki Məcəllə, maddə 21. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. 16 yaşlı nişanlısını xüsusi amansızlıqla qətlə yetirdi. Qanunsuz taksi fəaliyyəti ilə məşğul olanlar. Həm də maşın sürülür də, ona görə sürürdüm. Mənəvi təzminat tələbi. 100 minlərin söhbəti gedəcəkdi. Abşeronda dəhşətli hadisə baş verib. 16 yaşlı qız xüsusi amansızlıqla qətlə yetirilib. Hadisə yerində çəkiliş qrupumuz olub. Hadisə Hökməli qəsəbəsində baş verib. Bugün günorta saatlarında Abşeron rayon prokurorluğuna qeyd edilən cinayətlə bağlı məlumat daxil olub. Araşdırma aparılaraq hadisənin törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Aparılmış araşdırmalarla zərər çəkmişin nişanlısı 1996-cı il təvəllüdlü Murad Həsənovun şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla xəsarət yetirərək az yaşlılığını qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Murad Həsənov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hadisə baş verən ərazidə Baş prokurorluğun kriminalist ekspertləri olublar. Müayinələr aparılıb, iş üçün əhəmiyyət kəsb edən sübutlar toplanılıb. Maddi sübutlar ekspertizaya aparılıb. Qəsəbə sakinlərinin verdiyi məlumata görə qətildə şübhəli bilinən şəxs əslən bu qəsəbədən olsa da Xırdalanda yaşayırdı. Nişanlısı ilə görüşmək üçün bura gəlib, qızı evlərinin yanında yerləşən məscidin qarşısında söhbətə çağırıb. Söhbət zamanı onu başqa bir oğlanla danışmaqda ittiham edərək mübahisə yaradıb. Bu zaman qız onun bu söhbətlərindən bezdiyini və nişanı qaytaracağını deyib. Aralarında yaranmış münaqişə nəticəsində oğlan bıçaqla ona bir neçə dəfə xəsarət yetirib. Bıçaq zərbələrindən biri yeniyetmənin boğaz nahiyəsinə vurulub. Yaralı yaxınları tərəfindən xəstəxanaya çatdırılıb. Vəziyyəti ağır olduğundan onun həyatını xilas etmək mümkün olmayıb. Qəsəbə sakinlərinin verdiyi məlumata görə, az yaşlı qız bir il yarım bundan əvvəl 14 yaşı olarkən nişanlanıb. Lakin toyları qızın 18 yaşı tamam olduqdan sonra olacaqdı. Bakı-Quba yolunda avtomobil qəzası baş verib, görüntülər sosial şəbəkələrdə paylaşılıb. Yolun 23-cü kilometrliyində Abşeron rayon ərazisində sürücü avtomobili eyni istiqamətdə hərəkətdə olan əvvəlcə digər minik avtomobillərinə, sonra isə yük maşınına çırpıb. Daha sonra isə qəza şəraiti yaradan maşın özü aşıb. Nəticədə sürücü xəsarətlər alıb. Hadisənin baş vermə səbəbləri araşdırmanın nəticəsindən sonra məlum olacaq. Faktla bağlı başlanılan araşdırmalar davam edir. Bunu mən sizi vuranda çəkmişəm. Bakıda tuneldə yol nəqliyyat hadisəsi baş verib. Hadisə paytaxtın Ağa Nemətullah küçəsində qeydə alınıb. Taksi fəaliyyəti ilə məşğul olan avtomobilin sürücüsü hərəkətdə olduğu tuneldə geriyə dönmə əməliyyatı etməyə çalışıb. Nəticədə əks yola çıxan avtomobil qəzaya səbəb olub. Yoluna çıxdığı digər minik maşını ilə toqquşub. Qanunun tələbinə görə tuneldə geri hərəkət manevri etmək qadağandır. Faktla bağlı araşdırmalar aparılır. Nəqliyyat vasitəsinə qanunsuz müdaxilə edənlər, istismara yararsız avtomobildə sərnişin daşıyan sürücülər, bu qayda pozuntuları Bakı Nəqliyyat Agentliyi, Dövlət Yol Polis İdarəsi və Dövlət Vergi Xidmətinin taksi xidməti göstərən fiziki və hüquqi şəxslər üçün keçirilən maarifləndirici tədbir zamanı aşırılanıb. Bu cür yararsız nəqliyyat vasitəsi ilə sərnişin daşıma ilə məşğul olsunuz. Nədir? Sərnişin hələ bir dənə şikayət gəlməyib o barədə. Həm də maşın sürülür də, ona görə sürürdüm. İstismara yararsız avtomobildə sərnişin daşıyan sürücünün fərqlənmə nişanı da yoxdur. Digər bir taksi sürücüsü də qaydalardan xəbərsizdir. Ümumiyyətlə, nə qədər vaxtı taksi fəaliyyəti ilə məşğulsunuz? Hardasa bir 6-7 ay olar. Bəs fərqlənmə nişanı almalı olduğunuzu bilmirdi? Yox, onu bilməmişim. Sürücünün taksi fəaliyyəti ilə bağlı heç bir fərqlənmə nişanı yoxdur. Əlavə olaraq, vergi ödəyicisi olduğu heç bir qeydiyyatı yoxdur. Bununla bağlı inzibati qaydada protokol tərtib oldu. 322-ci maddiyə əsasən xidmət məbləğində cərimə olunur. Digər sürücü isə avtomobilə qanunsuz müdaxilələr etdiyi üçün cərimələndi. Avtomobilin arxa şüşəsindəki yazıdan isə belə görünür ki, diqqət cəlb etmək istəyib. Arxasında patikəsində yazı yazmış. Olmaz. Silməlisiniz. Bəli, silməlisiniz. Bəli, sürücü zəhmət olub, pis olmuş.
Sizin tərəfinizdən. Taksi fəaliyyəti ilə məşğul olan sürücülərə yönəlmiş reyd paytaxtın ən çox nəqliyyat sıxlığı olan yerlərində keçirildi. Hazırki reyddə əsas diqqət taksi sürücülərinin maarifləndirməsinə yönəldilib. Taksi sürücülərinin vəzifələri, öhdəlikləri, qanunvericinin tələbləri onlara izah edilir. Taksi fəaliyyətində müəyyən çatışmamazlıqlar, xüsusilə dövlət yol polisinin səlahiyyətləri çərçivəsində olan məsələlər daxilində vətəndaşlarımızın haqlı narazılığına və narazılığına səbəb olan yolların hərəkət istiqamətlərinin zəbt olunması, avtobus dayanacaqlarının zəbt olunması, eyni zamanda taksi fəaliyyətində məşğul olan insanların avtomobillərə, yəni nəqliyyat vasitələrinin texniki sazlıqlarına diqqət yetirilməsi kimi məsələlər toxunmuşuq. Reyd zamanı Dövlət Vergi Xidməti tərəfindən sürücülərin vergi orqanında qeydiyyatda olub-olmaması da yoxlanıldı. Habelə vergi ödəyicisi olanların da fərqlənmə nişanı olub-olmaması yoxlanıldı. Sürücülərlə profilaktik söhbətlər aparıldı. Qeyd edək ki, gələcəkdə qanunvericiliyin bu tələbinə əməl etməyən sürücülərə qarşı inzibati cəza tədbirləri gücləndiriləcək. Paytaxtın Xəzər rayonunda yanğın hadisəsi baş verib, yanğın inşaat materialları satışı mağazasında qeyd alınıb. Dərhal əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Yanğın qısa müddət ərzində söndürülüb. Ümumi sahəsi 60 kvadrat metr olan mağazanın böyük hissəsi və yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Hadisənin səbəbləri araşdırılır. Tütün məmulatlarının istifadəsinin məhdudlaşdırılması haqqında qanun var. Qanunda müəyyən olunan yerlərdə tütündən istifadə məsuliyyət yaradır. Fiziki və ya hüquqi şəxs olmasından asılı olaraq 30 manatdan 1000 manata qədər cərimə nəzərdə tutulur. Səhər saatlarında 20 yanvar dairəsi yaxınlığında küçədə piyada işə gələrkən polis əməkdaşları məni saxladı, özümü təqdim eləməyini istədilər. Şəxsiyyət vəsiqəsini təqdim edəndən sonra mənə bildirdilər ki, ictimai yerdə tütün məhsulundan istifadə elədiyimə görə cərimə olunuram. Mən onlara bildirdim ki, bəs bu sadəcə mən küçədə hərəkət edirəm. Mənim kimi onlardan insan belə hərəkət edir, tütün məhsulundan da istifadə edir. Onlar dedi ki, ya biz buranı ictimai yer hesab edirik. Məsələni araşdırmaq üçün Daxili İşlər Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi ilə əlaqə saxladıq. Bildirdilər ki, İctimai yerlərdə, bankomatların önündə, parklarda, dayanacaqlarda, küçə və prospektlərdə, insanların sıx toplaşdığı ərazilərdə xüsusi ayrılmış yerlər istisna olmaqla siqaret çəkən şəxslər barədə İnzibati Xətalar Məcəlləsinin 212-ci maddəsinə uyğun olaraq şəxs barədə 30 manat məbləğində inzibati tənbih tədbiri tətbiq edilir. Onda qeyd edək ki, müəssisələrdə, idarələrdə, təşkilatlarda görünən yerlərdə tütün çəkmək qadağandır. Yazısının və ya işarəsinin olmasının təmin edilməməsinə görə vəzifəli şəxslər 400 manat məbləğində, hüquqi şəxslər barədə isə 1000 manat məbləğində inzibati tənbih tədbiri tətbiq edilir. Bu yerlərə təhsil müəssisələri və onların əraziləri, tibbi müəssisələri, tibbi reabilitasiya mərkəzləri və onların əraziləri, kütləvi idman tədbirlərinin keçirildiyi yerlər, teatr, sirk, digər mədəniyyət obyektləri, məişət obyektləri, kafe, restoran, barlar. Həmçinin uşaq meydançalarında, yeraltı və yerüstü keçidlərdə, hava və dəniz limanlarında, dəmir yol vağzallarında, dayanacaqlarda, avtovağzallarda da siqaret çəkilməsi qadağandır. Qadağan olunmuş yerlərdə siqaret çəkilməyə görə İnzibati Xətalar Məcəlləsində 30 manat cərimə nəzərdə tutulub. Həmçinin digər dəmir yol vağzallarında, metroda və havalimanında siqaret çəkməyə görə isə 40 manatdan 100 manata qədər cərimə müəyyənləşib. Təqaüddə olan hakim, uzun müddət məhkəmə sədri olmuş Kəramət Əliyev bildirdi ki, qadağan edici normalarda qanunun tələbi konkretdir. Məhkəmələr bu tələbdən kənara çıxa bilməz. Qanunun özündə də göstərilmişdir ki, tütün məmulatlarından istifadə edilməsinin məhdudlaşdırılması, yəni qadağan edilməsi qoyulmayıbdır burada. Həmin qanunun özündə də yenə də göstərilibdir ki, haralarda tütün məmulatlarından istifadə olunması qadağandır. İstər yol olsun, istər park olsun, açıq məkanlar olduğuna görə həmin məkanlarda tütün məmulatlarından istifadənin məhdudlaşdırılması barədə qanunda nəzərdə tutulmamışdır. Tütün məmulatlarının istifadəsinin məhdudlaşdırılması haqqında qanunun 10-cu maddəsinə görə həmçinin avtobus və digər ictimai nəqliyyat vasitələri ilə yanaşı, taksilərdə də siqaret çəkmək qadağandır və buna görə də vətəndaşlar İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə cərimə oluna bilərlər.
Mənəvi zərər təzminat davalarına səbəb olan əsaslardan birincisidir. Qarşı tərəfin əməli nəticəsində keçirdiyi istirab, ağrı və sarsıntılara görə həmin şəxs məhkəməyə verib kompensasiya almaq hüququ. Lakin zərərin hesablanması ilə bağlı bir qayda mövcud deyil. Yəni bu tələblə müraciət zamanı hakim qanunvericiliyə istinad edərək şəxsin hər hansı bir məbləğdə mənəvi zərər almasını təyin edə bilmir. Beynəlxalq təcrübədə bu məbləğ 3 yanaşma ilə təyin edilir. Birinci yanaşma cəza yanaşmasıdır. Cəza yanaşması misal üçün Amerika təcrübəsini çəkə bilərəm. Misal üçün şəxs gedir kofi maniyaya, kofi şopa və kofi əldə eləyir və kofinin üzərində, tutacağın üzərində kofinin isti olması yazılmır. Şəxs həmin kofini ələ götürəndə əli yanır, belə deyək, və bununla bağlı məhkəmə müraciət edir ki, mənim əlim yanıb və bununla bağlı qabaqlayıcı tədbir görməyib kofi şirkəti, satıcı. Və bununla bağlı məhkəmə müraciət edir. Məhkəmə burada yüksək məbləğdə mənəvi zərər tutur. Milyondan yuxarı məbləğdir. Bu, burada məqsəd cəzadır. Yəni, orada kofi satan şirkəti cəzalandırmaqdır. Ki, gələcəkdə belə bir halı bir də təkrarlamasın kofi şirkəti. İkinci yanaşma məmnun etmədir. Amerika Birləşmiş Ştatlarında hüquqşünas kimi çalışmış Tahir Əliyev deyir ki, məmnun etmə ilə bağlı mənəvi zərərin məbləği cəza tətbiq etmədən az olur. Üçüncü yanaşma isə direkt, tərəf əzab istirab çəkib və bunun əvəzində ödəniş tələb etməsidir. Mənəvi zərərlə bağlı mübahisəli məqamlardan biri də ödəniş məbləğinin müəyyən olunmasıdır. Biraz problemli hissədir. Bir misal çəkə bilərəm sizə. Şəxs ayağını itiribdir avtoqaza nəticəsində. Buna görə mənəvi zərər cəmi 5000 manat tutulub. Yəni bu çox az məbləğdir əslində. Tərəfin ayağını itirməsinin nəticəsində 5000 manat mənəvi zərər əldə etməsi. Məbləğ kriteriyası ümumiyyətlə heç bir ölkədə yoxdur, amma mən sizə əmin edim ki, orada 100 minlərin söhbəti gedəcəkdir. Bütün istirab və ya zərər çəkən şəxsin keçirdiyi psixoloji sarsıntı mənəvi zərər ödənişi üçün əsas yaradırmı? Avropa İnsan Hüquqları Məhkəməsinin qərarları göstərir ki, bu hüquq istənilən halda yaranmır. Bir qadındır, öz uşağını atasının icazəsi olmadan Suriyadan İsveçrəyə aparıb, Avropa Məhkəməsinin qərarıdır bu. Və İsveçrəyə apardıqdan sonra ata gedib İsveçrə məhkəməsində məhkəmə müraciət edib ki, mənim icazə olmadan bu uşağı aparıb xaricə, xahiş edirəm geri qaytarılsın bu uşaq. Uşağın orada qalmasını və filan hallarını, artıq orada oxumasını məhkəmə nəzərə almayıb, uşağı həqiqətən də qaytarmaqla bağlı qərar verib İsveçrə Federal Məhkəməsi. Bundan ana Avropa Məhkəməsinə müraciət edib və bildirib ki, uşaq bir xeyli müddətdə artıq burada yaşayır, bura öyrəşib, bura qalıb, uşağın mənafeyi dahil üstün tutulmalıdır və xahiş edirəm burada qalmasına bağlı qərar verin. Avropa Məhkəməsi orada xanımın şikayətini təmin edib, uşağı İsveçrədə saxlayıb. Amma mənəvi ziyanla bağlı hissədə qeyd edib ki, sənin hüquqlarının bərpası artıq mənəvi ziyan kimi, zərər kimi artıq sənə ödənilmiş hesab olunmalıdır. Yəni, sənin hüquqları bərpa elədik, bu sənə bəs etməlidir. Mənəvi zərərlə bağlı işlərə fərdi qaydada baxılır və məbləğ hissəsində vahid məhkəmə təcrübəsi tətbiq edilmir. Belə, bugünlük və bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Bizi izləsəniz, qanundan və onun icra qaydalarından xəbərdar olacaqsınız. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə gələn həftənin çərşənbə axşamı saat 23:40-da yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.